Bismillahirrahmanirrahim ve bihi nestaîn. Allahümme salli ala Muhammedin ve âli Muhammed. Bu kitabında bir sıra tekçe dervişler yok. O dövrün vaizleri, yani ahıdları, ülemaları, şeyh İslamlar, bazı şeyh İslamlar hakkında məlumatlar vermişim burada. Ve bir nəfər de burada məlumat verdiğim, o zaman Axund Bülbül adında meşhur bir vaiz, hem vaiz idi ruhani, hem de Rövzuxan idi. Onun hakkında məlumat vermişim ve onun özünü de ben görmüşüm. Yani onlar bir dövrdə axırın alimleri idi. Axund Meşəd Məzahir var idi bu zona kəndində, bizim kəndimizin axundu idi. O, Axund Bülbül'lə bir yerde oxumuşdular, bir sınıfda oxumuşdular. Axund Bülbül tez-tez onun görüşünə gəlir, ben de onu görmüşüm. Həm Tezepirdə, həm Göy Məscidində ruhani vəzifəsində işləyirdi. Həm Rövzuxan idi, həm də vaiz idi. Çox. Adı da Həsən olub Bülbülün öz əsli. Bülbül ona görə deyiblər ona, həm natıq idi, çox gözəl natıq idi. Həm də gözəl avazı var idi, Rövzuxan idi. Gözəl Rövzuxanlığı var idi. O vaxt Sovet dövründə bir hadisə baş vermişdi. Bilirsiniz ki, Sovet dövründə din qadağan idi. Amma o vaxtı, yəni ki, belə bir Bakıda belə bir katib olub, baş nazir olub, ya katib olubdu, o İskəndərov adında, o dövrlərdə yüksək vəzifədə olub. Onun anası namaz qılan olub, oruç tutan qadın olub. Ona görə o anası dünyadan gedəndə, baxmayaraq din qadağan olublar, vəzifədədirlər. O yaxın adamlarına deyib ki, mənim anam namaz qılan olub, oruç tutan olub, vəsiyyət edin mənə ki, məni qaydı qanunla bastırarsan din. Bəs bir dənə molla tapın, meclisi ki, aparsın. Bir nəfər tapıblar, molla böyle çox savadlı olmayıb, gəlib əyləşib ancaq fatihə verilmiş. Bir nəfər gəlib, bilirəm anamın xətrini çox istəyirsən İskəndərova ve sən. Mən bir dənə savadlı molla tanıyıram, çox layıqlı adamdır. İcazə versən, gedib onu götürərəm, yaxşı-yaxşı meclis aparsın. Deyib, get götür. Gəlib Bülbülə apar bu meclisə. Muhtəsər Bülbül gözəl vaiz idi, gəlib bu meclisdə. Bildiyimiz kimi hamısı kolonistlər olub. Yəni, dindən uzaq adamlar olub meclisdə. O dövrün ateizm dövrü idi, ateistlər. Düz yarım saat nitq söyləyib, hamı da sessiz qulağısı. Gözəl sesi olduğuna görə, orada bir dənə rövzə oxuyub. Rövzəxanlıq sənəti, özü bir Rövzəti Şühəda kitabını ki, yazıb Hüseyin Kaşı vaizi. Rövzə o kitabın adı ilə orada Kəbəla müsibətinə həsr olunub. Ona görə rövzə oxuyana deyirlər ki, bu rövzə kitabın adıdır, Rövzəti Şühəda, Şühədalar bağı. Yəni, bağçası, bağı. Biz bu Rövzədən oxuyur, yəni həmin kitabdan oxuyur, onun adı ilə bağlıdır. Rövzə xan, yəni Rövzə kitabını oxuyan. Bu söz oradan qalıbdır. Bir dənə Rövzə oxuyur ki, onun gözəl, məlahətli, yanıqlı səsinə meclisdə iştirak edənə hamısı ağlayır. Hətta İskəndərov özü də ağlayır. Hamısı da heyrətə gəlir. Meclis qutarandan sonra Axund Bülbül yola salırmışlar onu. Yola salanda katib deyib ona ki, sən ki mənim anamın gəldin, belə meclisini apardın, anam dindar idi, çox ləzzət elədi mənim üçün. Bəs ürəyin nə istəyir, istə mənlə. İnanırsınız, bilirsiniz, Axund Bülbül nə istəyib o dövrdə. O ev də istəyə bilərdi, bağ da istəyə bilərdi, pul da istəyə bilərdi, maşın da istəyə bilərdi. Nə istəsəydi, verəcəkdim, amma o qulağın heç birini istəməyib. O deyib ki, mən bir dənə şey istəyirəm, mən Kərbəlanı istəyirəm. Mən İmam Hüseyin istəyirəm. Məni Kərbəlaya göndər. Əgər mümkündürsə göndər. Mümkündürsə mən heç nə istəmirəm. Ancaq onu istəyirəm. İskəndərov deyib ona o vaxt ki, Axund Bülbülə ki, sən getdin Kərbəlaya. Və o dövrdə Axund Bülbülü Kərbəlaya göndərdi. Mənim cavan idim, bilmirəm. Neçə yaşım var, 15 saat cavan vaxtım idi. Dəqiq deyə bilmirəm ki, neçə yaşım var. Amma onu bilirəm ki, hər yerdə Bülbülün söhbəti gedirdi. Hamı cavan idi. Bülbül Kərbəlaya gedib, Bülbül Kərbəla. Heç kim inanmırdı. Çünki o dövrdə sərhədlər bağlı idi. Nə Kərbəlaya, nə Məşhədə, heç yerə ziyarətə getmək mümkündür. Ona görə cəmaat inanmırdı. Və cəmaat arasında bu söhbət gedirdi ki, hadisə belə olub. Ona görə onu nazir göndərib, Kərbəladadır, Kərbəlayı, Bülbül. Ona görə o gələndən sonra məndə həvəs oyandı, getdim onu tapdım, görüşdüm Göy Məsciddə. Həm Təzəfirdə çıxış edirdi, həm Göy Məsciddə. Getdim onunla görüşdüm. Sonradan da o Axund Meşəd Məzahirin yanına gəlirdi. Biz də onunla görüşmüşük. Allah hər ikisi rəhmət eləsin. Allahümme salli ala Muhammed və ali Muhammed.